Son vaxtlar paytaxtda taksi fəaliyyəti ilə məşğul olanlarla bağlı narazılıqlar artıb. Sosial şəbəkələrdə tez-tez bu cür şikayətlərə rast gəlirik. İnsanlar taksi şirkətlərinə iradlarını bildirir, sürücülərin qeyri-adekvat hərəkətlərinə dair paylaşımlar edirlər. Müsahibim Nara Nəcəfova da taksi sürücüsünün köbud rəftarının şahidi olub. Dünən bir şirkətdən taksi sifariş etdim mən. Gəldi, Batamdart yolu ilə gedirdik biz. Bir anlıq, yəni mən özümdən səsim möhkəm çıxdı, qışqırdım. Yəni, mən fikirləşdim ki, qışqırmasaydım, taksi sürücüsü ilə, yəni biz maşınla bir yerdə, yoldan, dərədən belə deyirdi, uçacaqdıq həqiqətən də. Yolda saxladım maşını ki, çox aqressiv şəkildə ki, nə olub sizə? Bu maşından düşdüm və başladım demək ki, siz özünüzdə deyilsiniz. Şikayətçi deyir ki, sürücüyə iradını bildirdiyi də o daha da aqressivləşib. Mən başladım ona demək ki, siz necə bu şirkət, yəni taksi fəaliyyəti ilə məşğulsunuz da, taksi sürürsünüz. Çünki olmaz, hər kəs, xəstəsi var, cavanı var, uşağı var, körpəsi var. Yəni, siz taksi sürəcək durumda deyilsiniz. Və o mənə bildirdi ki, bunu mənə işi götürən insan bunu mənə deməlidir. O göy bilmir ki, mən necəyəm, mən nə işlə məşğulam. Mən sadəcə susub qaldım. Paytaxt sakinləri hesab edir ki, sürücülər işə götürülərkən onlardan müvafiq sənədlər tələb olunmalıdır. Həkimdən keçməlidir də, yəni bu elə oyuncaq deyil ki, cəmaatın həyatından. Gərək depozitdən qabaq birinci həkimdən keçməlidir. Narkoman olmasın məsəl üçün, bir yoxlanılmalıdır. Kim başqasının həyatına məsuliyyət daşıyırsa, onların hər birindən bu sənədlər tərtib olunmalıdır. Qanun bunu tək sənəd olaraq yox, yoxlanış keçirilməlidir. Yəni, ola bilər ki, 6 ay bundan qabaq keçib sistemdən, indi bu adam başlayıb. 6 ay bundan qabaq bu adam narkoman deyildi ya da içkili deyildi. Başlayıb. Yəni, mütəmadi olaraq yoxlanmalı düşünürəm ki. Bəs görəsən, sürücülər sağlamlıq haqqında arayış təqdim edirlərmi? Suala cavab tapmaq üçün bir neçə taksi sürücüsünə yaxınlaşdıq. Bu şirkətə necə olub ki, işə düzəlmişsiniz? İnternet vasitəsilə. Yəni, hansı sənədlər təqdim etmişsiniz? Təqdim, sürücülü vəsiqəsi və şəxsi vəsiqəsi. Yalnız bunlar? Bəli. Bəs sağlamlıq haqqında arayışı necə? Xeyr, təqdim eləməmişəm. Siz hansı sənədləri təqdim etmişsiniz? Heç bir sənəd. Məsələ ilə bağlı taksi şirkətlərinin mövqeyini öyrənmək istədik. Lakin cəhdlərimiz nəticəsiz qaldı. Ekspert Elməddin Muradlı deyir ki, yol nəqliyyat hadisələrinin böyük qismi bu cür taksi sürücülərinə görə baş verir. Hal-hazırda taksi fəaliyyəti ilə bağlı bir xaotik vəziyyət hökm sürməkdədir və burada bir nizam-intizamın yaradılması həm sürücülərin, həm sərnişinlərin, həm də ümumən yol hərəkəti iştirakçılarının təhlükəsizliyi üçün önəmlidir. Son vaxtlar baş verən yol nəqliyyat hadisələrində, xüsusən paytaxt Bakıda baş verən hadisələrdə taksi avtomobillərinin sayı kifayət qədər yüksəkdir. Çox təəssüflər olsun ki, onların da əksəriyyəti taksi şirkətlərinə məxsusdur. Taksi sürücüləri işə qəbul olunarkən mütləq yoxlamalar aparılmalıdır. Narkoloji dispanserdən yoxlama aparılmalıdır və digər həkim müayinələri həyata keçirilməlidir. Vəkil Sahib Məmmədovun sözlərinə görə, taksi fəaliyyəti ilə məşğul olan şirkətlər işçiləri əmək müqaviləsi əsasında işə qəbul etməlidirlər. Əks halda işə götürən cərimə oluna bilər. Əmək müfəttişliyi bu gün onları sakitcə gedib cərimələyə bilər o aqreqatorları və məcbur edə bilər ki, onlar əmək müqaviləsi bağlasın. Çünki o halda mülki hüquqi müqavilə bağlanır ki, o halda deyək, doğrudan da mülki hüquqi münasibətlər olsun. İndiki halda əmək münasibətləridir və ona görə də əmək müqaviləsi bağlanmalıdır və əmək müqaviləsi bağlamamağa görə çox yüksək cərimələr, məsələn, hüquqi şəxslər 20-25 min manat cərimə oluna bilərlər. İşə götürənlər cərimədən öncə insanları düşünməlidir. Onların həyatını riskə atmaq olmaz. Bu səbəbdən sürücülər hər tərəfli araşdırılmalı və sağlam təfəkkürlü şəxsləri işə qəbul edilməlidir. Rövşən Tahir, Cavidan İlhamoğlu, Musa Qulan Mirzəyev, ATV Səhər.